Kıvaza. Hələ bu bura kimi mən işlədiyim üstündə işləyə bilərsiniz, problem yoxdur. Nə edəcəksiniz? Bura bir dənə switch qoyuruq. 2960, burada bir dənə 2960 qoyub qoşuruq bunları routera. Fast Ethernet-dən qoşaqını fast Ethernet-nə. Onu da fast Ethernet-dən fast Ethernet-nə qoşduq. Aha, bura iki dənə də notebook qoyaq. İki dənə notebook bura qoyaq. Yəni necə? Notebookları qoşaq switchlərə. Çətin bir şey yoxdur burada. Niyə şey deyirsən? Bir dənə birinci protokoldan ayrıldı. Nə eləyəcəksiniz burada? Bu routerin üstündə qaldırırıq nə? DHCP server. DHCP server. Bu routerin özü olacaq. DHCP server və buradakı hostlar bu routerdan IP alacaq. Bunu eləyirsiniz də ki, sən dərsdə eləmişsiniz. Və nə olacaq? Routerin üstündə DHCP serverdən başqa telnet də yaradacaqsınız. Telnet. Yəni buradakı hostlar telnetlə routera qoşula bilsinlər. Bu belə. Sonra nə olacaq? Yəni olsun ki, buradan bura ping getsin, telnet olsun, qoşulsun. Sonra nə olacaq? Bu buradakı TFTP server həm də olacaq sizin DHCP serveriniz. DHCP server. Bu yox, bu routerdan lazımdır. Bunu hələ ki keçməmişik. Hə, bu routerdan quracağıq hələ ki, çünki bunu irəlidə keçəcəyik. Bu tərəfdən orada gedib çıxmağın qaydasını. Yəni burada DHCP server. DHCP server bilirsiniz də, disk service, DHCP bu servisi on edirsiniz işləməsi üçün. Aha. Deməli, bura şəbəkə vermirəm. Bura özünüz istədiyiniz şəbəkəni verəcəksiniz. Nə şəbəkə istəyirsiniz? Burada nə şəbəkə istəyirsiniz, onu verərsiniz. Yəni mən daha demirəm. Fərqi də yoxdur. Yəni nə istəsəz verərsiniz. Deməli, buradakı aşağıdakı hostlar, buradakı hostlar buradakı DHCP serverdən IP alsınlar. Və bu routera telnetlə qoşulsunlar. Routerin üstündə telnet olsun. Başqa bir şey dedim. Routerin Fast Ethernet 0.0 interfeysinə, yəni bu interfeysindən routerin ümumiyyətcə routerların hostlara baxan interfeyslərində CDP işləməsin. Yəni router ancaq bir-birinə CDP paketi göndərsin. Və bunların arasında serial 1.0 var ha. Ancaq burada işləsin CDP. Nə bu tərəfə getsin, nə bu tərəfə getsin, nə də aşağı. Yəni başqa yerə getməsin. Buyur. Nə istəsə qoşa bilər. Serial posta öyrənmək üçün mən qoydum ki, bura biləsiniz. Suallarda, çünki testlərdə olacaq onun haqqında məlumatlar. Aydındır? Hə, CDP-ni söndürmək. Başqa nə keçmişik biz? Hə, bir dənə nə bir şey deyim. Və buradakı... Ya bu sadədir. Buradakı serveri görürsünüz. Serverə sadəcə olaraq routerin üstündə IP domain name verəcəksiniz. Yəni routerda ping eləyəndə serverin adını yazın. Məsələn, ping DHCP server eləyin, ping keçsin. Onu save eləyəcəksiniz və elədiyiniz komandaları copy run start eləyirsiniz. File hissəsinə gəlib save as eləyib gətirirsiniz bura. Hələ öz adını yazsın. Save eləsin, gətirsin. Oldu? Çətin deyil. Keçmədiyimiz bir şey demədim. Stop eləyək. 3 dəqiqəlik tapşırıq.